Yolun yaşlıca nasmat çekilip, yaşlıdan oyna kalır. Bak bu cürə nohur, su, uşaq büyük, maşın da gələ bilmir, çıxa bilmir, düşə bilmir. Bura Şamaxının əsas küçələrindən biri hesab olunan Nəriman Nərmanov küçəsidir. Küçədə payızqı şaylarında hərəkət etmək çətinləşir. Əsasən məktəblilər bu yolu gedərkən böyük bir problemlə üzləşir. Sürücülər bu yoldan şikayətlənir. Yüzə yaxın ailənin yaşadığı küçədə vəziyyət ürək açan deyil. Nəriman Nərmanov küçəsinin asfalt örtüyü təxminən 5 ildir yararsız haldadır. Ərazidə aparılan su və kanalizasiya sisteminin yenilənməsi zamanı yolun dağıdıldığı bildirilir. Bu sakinlərin adından icra hakimiyyətinə məktub yazmışam. Məktubuma da cavab veriblər ki, gəlib baxacaq, düzəldəcək. O baxacaq, bu baxacaq. Taksiyə deyirəm, mənim üçün bir kişi onu gətir. Deyir, xala, sizin yolunuz bərbat aldadır, mən onu apara bilmərəm. Təcili yardım çağırırıq. Deyir ki, ora nədir, deyir, gölməçədir. Biz ora gələ bilmirik. Neçə dəfə şikayət olmuşuq, gəlib bura baxmayıblar, hər yana baxırıb, şəhərin mərkəzidir bura. Görsünlər bundan qardaş, harda var. Biz uşaqlarımızı, bax, zibil qabına bax ki, zibil qabı görgünə suyun içindədir. Zibil ata bilmirik. Maşınlar suyun içində gedir. Bezmişik. Uşağı çıxardırıq, uşağı yıxılır, gəlir uşağı dəyişdiririk. Uşaqlarımız çıxa bilmir, çıxırlar, istanırlar, məktəbə gedə bilmirlər, gəlir xəstələnirlər. Həddindən artıq gölməçələr yaranır. Keçə bilmirik. Suyun içində, gör hansı devirdi bu. Avtomobil var, hər dəfə şaravoy da dəyişmədən bezmişik. Geyib gəlmək mümkündür. Müraciət olunub, gəlib baxıblar bir iki dəfə, deyiblər həll olacaq, hələ bir şey yoxdur. 3 ildir, 4 ildir bax o yol həmin o vəziyyətdədir. Nə qədər də adam istifadə edir o yoldan. Çaladır, yağış yağmağı ilə su yığılmağı bir olur. Magistral yoldan 5 metrə yol arası olmağına baxmayaraq, demək olar ki, həftədə 2 dəfə maşın üstü yaparlıq. Problemlə bağlı Şamaxı rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, rayon ərazisində yenidən qurma və abadlıq işləri mərhələli şəkildə həyata keçirilir. Nəriman Nərimanov 110 ünvanında da müvafiq işlər həyata keçiriləcək.